İstəyirsən alıb gəlsə yanınız. Tez gəlsə. Darıxır uşaqlar. Hər gün uşaqlar çəkilmiş. Uşaqlarım ki darıxır uşaq. Xaçmaz rayonunun Gödəyli kənd sakini 29 yaşlı Sərxan Balabəyovun yardıma ehtiyacı var. Ötən il Sərxanın mədəsində bədxasəli şiş aşkarlanıb. Onun müalicəsi əvvəlcə ölkəmizdə aparılıb. Sərxan bu müddətdə dövlət hesabına, həmçinin iyanələrdən toplanan vəsaitlə kimyoterapiya yolu ilə müalicə alıb. Sonradan ona illik köçürülməsinin vacibliyi müəyyənləşib. Hazırda Türkiyədə müalicəsini davam etdirən Sərxan Balabəyovun sağalması üçün təcili maddi yardıma ehtiyacı var. Mənim bir oğlum var. İki bacının bir kardeşidir. İki tane oğul balası var. Biri 6 yaşlı, biri 4 yaşlı. Ben balama kömek istiyorum. Mədəsinde limfoma şiş var. Dedi Türkiye'de bu müalicəsi. Gitti Türkiye'ye. Gönderdik Türkiye'ye. Sağ olsunlar. Onun komşu kent kömekledi. Gönderdik ora. Gidi bir kimya vurup. Şimdi vəziyyeti pisdi. İki kimya da vuracaklar. Sonra diye ilik vurmalıdır. Sərxan ailəlidir. İki körpə evladı onun tezliklə sağalıb evə dönəcəyi günü gözlüyor. Cavanda ne yaşı var ki? Körpələrini böyütmək istəyir, uşaqlarını böyütmək istəyir. İmkanlı şəxslərdən kömək istəyir o. Kimya iliyə kömək eləsinlər bizə nə olar? Ne istəyirsən? Sərxan Balabəyov son illərdə Xaçmaz Dəmir Yol Stansiyasında yanın söndürən komandanın üzvü kimi çalışıb. Həmişə başqalarının köməyinə yetişən Sərxan bugün özü xeyirxah insanların yardımına ehtiyac duyur. Onun sağalıb ayağa qalxması üçün 55 min manata ehtiyacı var. Kömək etmək istəyənlər 050 455 08 26 nömrəsinə zəng edərək Sərxanın ailəsi ilə əlaqə saxlaya və ya bank hesabına köçürmə edə bilərlər.